Yine de ölkəmiz paytaxt Bakı daha bir tədbirə ev sahibliyi edib, söhbət rəqabət qabiliyyətli iqtisadi inkişafın təmin edilməsi mövzusunda keçirilən elmi seminardan gedib. Seminar yekunlaşıb, təəssüratlar hələ də təravətini itirməyib və həmin bu seminarın əhəmiyyəti haqqında xüsusilə danışmağa dəyər. Necə ki, biz həm söhbətlərimizlə birlikdə bunu edəcəyik. Bugün bizim studiyamızın ilk qonaqları var. Biz qonaqları təqdim etmək istəyirik. Əmək və Sosial Münasibətlər Akademiyasının müəllimi Xaqani Məmmədov, Əmək və Sosial Münasibətlər Akademiyasının müəllimi Ramil Əskərov, Əmək və Sosial Münasibətlər Akademiyasının kafedra müdürü İqtisadiyyat üzrə fəlsəfə doktoru Şövqi Quliyev və tələbələr Kənan İslamov və Şərifə Bağırlı. Xoş gəlmisiniz, sabahınız xeyir olsun. Xoş gördük sizi. Şübhəsiz ilk olaraq hörmətli ziyalılarımızın bu seminarla bağlı fikirlərini eşitməyə biz hazırıq, əhəmiyyətindən danışmağa dəyər. Buyurun, istərdik, bax, rəqabətə qabiliyyətli iqtisadiyyat nə deməkdir? Buna bir anlam gətirək, sonra mövzu ətrafında fikirlərinizi bölüşərsiniz. Çox sağ olun, əvvəla bizi dəvət elədiyinizə görə. Deməli, ölkə iqtisadiyyatının cari vəziyyətini təhlil etmişdir. Burada biz qeyri-neft sektorunun müasir dövrdə inkişafı, xüsusilə də ixracın stimullaşdırılması ilə bağlı müəyyən tədqiqat işləri aparmışdı. Həmin tədqiqat işlərinin bəzi nəticələrini biz sizlərlə bölüşək. Deməli, müəyyən olmuşdu ki, əslində Azərbaycan rəqabət qabiliyyəti iqtisadi təmin edilmək üçün ilk növbədə biz müqayisəli üstünlüklərimizi, iqtisadiyyatın müqayisəli üstünlüklərini müəyyən etdirir. Yəni ki, belə desək ki, əgər sizlər kimi nesə insan televiziya studiyalarında belə de, aparıcı olmaq istəyir. Lakin sizin onlara nisbətən müəyyən üstünlüyünüz var ki, siz burada çıxış edirsiniz. İndi əsas odur ki, bu da rəqabətə davamlılığından xəbər verir. Bu da ondan ibarət. Biz əslində deməli ölkə iqtisadiyyatının hansı sahələr üzrə müqayisəli üstünlüklər olduğunu müəyyənləşdirək və həmin üstünlükləri necə deməli rəqabət üstünlüyünə çevrilməsi, dünya bazarında çevrilməsi, yəni bu necə eləyək ki, həmin məhsullar rəqabət üstünlüyünə. Yəni əslində oldu, yəni birinci addımımız İqtisadi inkişaf müqayisəli üstünlüklərimizi müəyyənləşdirək, ikinci həmin üstünlükləri rəqabət üstünlüyünə çevirək. Ümumiyyətlə bir qədər də konkretləşdirsək, söhbət ölkə daxili rəqabətdən gedir, yoxsa ümumiyyətlə rəqabətin belə deyək də ölkə daxili, ölkə xarici olmur. Əslində rəqabətin əgər bu hər hansı bir məhsul Azərbaycanda belə deyək də statistik komitənin məlumatlarına nəzər salsaq görürük ki, 215 minlə artıq yüksək sahibkar subyekti mövcuddur. Yəni bu sahibkar subyektləri istehsal elədiyi məhsulların rəqabətli olması üçün həm daxili bazarda, həm də xarici bazarda. Yəni bunun yəni avtomatik olaraq həm daxili, həm xarici. Yəni bu da müasir dövrün əmək bazarının tələblərinə irəli gələn şeydir. Mən sizə maraqlı bir fakt deyim. Məsələn, bizdə Azərbaycanda tarixin ənənəmiz olub xalçaçılıq. Xalçaçılığı biz regionlarda təmin eləyə bilərik ki, bu həm əmək tutumludur, həm də ki, gələcək perspektiv baxımından, regionlarda iş məşğulluğun təmin edilməsi baxımından onda uzaqdır. Hər zaman tələbat olan bir şeydir. Həm də tələbat olandır, bura yüksək, biz belə deyək, onun naxışları ilə, onun çeşidləri ilə müxtəlif səviyyədə Azərbaycan məhsullarını dünya bazarında daha yüksək səviyyədə təşkil edə bilərik ki, bu da ki, ölkəyə həm valyutaların gəlməsinə xidmət etmiş olar, həm də ki, məşğulluğun, regionlarda məşğulluğun təmin olmasına. Bax, iqtisadi inkişafın ardıcıl həyata keçirilməsində adətən müasir dövrdə əmək bazarında rəqabətə davamlı qabiliyyətdə. Bax, burada hansı uğurlar var ki, hansı müsbət nəticələr var ki, bunu Azərbaycanda tətbiq etmək mümkündür? Deməli, əvvəla iqtisadi olaraq hər hansı bir ölkədən asılılığın ortadan qaldırılması üçün daxili istehsalımızı tam mütəşəkkil təmin edə bilməliyik. Bu uğurda da addımlar atılıb, məlumdur. Amma bir məsələdə əmək bazarı spesifik sahədir. Əmək bazarı mütəxəssislərin yetişdirildiyi bir bazardır. Və bu bazara hər halda ki, inkişaf etmiş Avropa ölkələri beyin köçü adlandırılan bir siyasətlə baxırlar və onlar dünyadakı savadlı mütəxəssisləri alaraq ora aparıb, orada onların intellektual biliyindən, sərmayəsindən istifadə edilir. Deməli, ilk olaraq təhsil, savad, intellektual bilik olmalıdır ki, daha sonra bazarda... Yəni, insan kapitalı ən böyük investisiyadır. Bu məlum məsələdir ki, biz istehsalı etmək üçün artıq elmin özü məhsuldar qüvvədir. Elmi-texniki tərəqqinin də inkişafı yeni sahələrə yol açıb. Bu yeni sahələrin olması da məşğulluğun təmin olması deməkdir. Bu, eyni zamanda bu dediyimiz siyasi və iqtisadi yanaşma bizim ölkəmizdə və bizim kimi pasovet məkanında olan ölkələrdə məşğulluğun təmin olunmasına birbaşa təsir edir.
Bunun üçün də bizim ölkəmizdə addımlar atılır, amma təbii ki, hər sahədə olduğu kimi burada da təkmilləşməyə ehtiyac var. Bunun da mütəmadi inkişaf etdirilməsi mövcud reallıqda müasir dünyanın şərtlərinə uyğun qaçınılmazdır. Bu neftdən asılılığın azaldılması bizim rəsmi yetkililərimiz də bu mövzuda deyirlər. Bizim neftdən asılılığımızın azaldılması üçün əvvəla daxili bazarımızın güclü olması, rəqabətə qabiliyyətli olması, daxildən seçilən məhsulların artıq dünya bazarında yerinə, dünya bazarında öz yerini təmin etməsi lazımdır. Bax, son dövrlər xüsusən qeyd olundu ki, qeyri-neft sektorunun inkişafı ilə bağlı və ölkədəki təbii sərvətlərdən daha səmərəli istifadə edilməsi və bütün bunların iqtisadiyyatın gələcək inkişafına töhfə verməsi üçün yəqin ki, kadr hazırlığı məsələsi ön plana çəkilməlidir. Bax, Ramin mənim istərdik, siz bu barədə danışasınız. Seminarda da hansı məsələlər önə çəkildi ki, bu gələcəkdə rəqabətə qabiliyyətli inkişafı təmin edə bilsin? Çünki iqtisadi inkişafın ayrılmaz bir hissəsidir kadr hazırlığı. Hörmətli həmkarlarımız da bildirdi, rəqabət qabiliyyətli davamlı inkişafa nail olmaqdan ötürü bizim vacib dönəmdəyik hal-hazırda. Bununla bağlı ölkə rəhbərliyi də bəzi çıxışlar edib ki, regionlarda sahibkarların şərait yaradılması ilə bağlı və yaxud dövlət əmlakının özəlləşdirilməsi ilə bağlı, dövlət mülkiyyətinin özəlləşdirilməsi ilə bağlı bu dəqiqə ən aktual məsələlərdəndir. Sizin dediyiniz məsələyə də mən o mənada, o aspektdən yanaşmaq istəyərdim ki, dövlət əmlakının özəlləşdirilməsi nəinki istehsal sahəsində, həmçinin səhiyyə, təhsil xidmətlərində də özünü göstərməlidir. Çünki bugünkü gün biz görürük ki, dövlət indi məsələlərinə mən söz demək istəmirəm, amma seçənlərin çoxu prestij xatirinə, bəlkə də köhnə dövrdən qalmış bir atsanlarının xatirinə oran seçirlər. Amma rəqabət qabiliyyətliyə qaldıqda biz görürük ki, özəl sahələr, özəl təhsil müəssisələri. Hətta elə unudulmuş sahələr var ki, onları dirçəldib yenidən. Bəli, hansılar ki, daha perspektivdir, daha əslində, biznes bilimdə. Müəllim həmkarımın mənim fikrini davam etdirmək istəyirəm. Ümumiyyətlə, təhsil belə deyək, bazarı ilə əmək bazarı arasında, təhsil bazarı, təhsil sistemi ilə əmək bazarı sıx əlaqə olmalıdır. Əslində, biz kadr hazırlığının hansı sahələr üçün hazırlanmış dəqiq əvvəldən müəyyən olmalı. Biz məsələn hansı sahələrə kadr ehtiyac var? Kadr onu bu baxımdan kadr bazarı ilə belə deyək, əmək bazarı ilə təhsil bazarı arasında birbaşa əlaqə olmalıdır ki, və bu istiqamətdə biz o belə deyək, olan ehtiyacları təmin edək. Onda gəlin biz gənc kadrlardan, yəni birbaşa bu təhsildə yenilikləri ehtiva edən insanlarla söhbət aparaq, görək onlar necə bax bu mövzunu necə əks etdilər? Gələcəkdə rəqabət qabiliyyətli inkişaf üçün onların töhfələri ola bilərmi? Bax, siz bir gənc tələbə kimi bu barədə nə düşünürsünüz? Bəli, elmin inkişafına bax, sizin də qatıldığınız seminarın nə kimi töhfələr verdi, məsələ sizin üçün. İlk olaraq gentlemen, necə bilirsiniz? Bəlkə Şərif xanım da arzı. Buyurun. Həmin elə bax bu mövzu ilə bağlı fikirləriniz də maraqlıdır və əgər kadr hazırlığından söhbət gedirsə, yəqin ki, siz də artıq bu işdə, bu sahədə özünüz üçün prioritet məqamları müəyyən etmisiniz ki, hədəf olaraq onları yaxın gələcəkdə mani olaraq aşacaqsınız. Təbii ki. Hər şeydən əvvəl elmi biliklərə yiyələnmək lazımdır. Bu mənada bütün tələbələr uğurlar diləyirsiniz. Uğurlar diləyirəm ki. Özünüz necə? Artıq düşünürsünüz ki, bu mərhələni keçmişsiniz, yoxsa hələ xeyli oxumalı və ya da tədqiqat aparılası sahələr var? Çoxdur, tədqiqat aparsa sahələr çoxdur. Bunu eşitmək istəyirəm əslində. Onu da qeyd edeyim ki, dünən Elman Nəsirovla YAP Gənclər Birliyində görüş oldu. Hansı ki, bu indi qeyri-neft sektorunun əlaqədar sahələrlə bağlı gənclərin bir çox sualları oldu. Belə deyim, peşəkarlıqla o sualları cavablandırdı Elman müəllim. Yəqin ki, siz də həmin o cavablardan özünüz üçün hansı maraqlı məqamlar əlbəttə, fəaliyyətinizdə bu sizə təsir edəcək. Çox-çox uğurlu addımlar atırılır indi, islahatlar keçirilir. Bu mənadan Azərbaycan Respublikasının prezidenti bir çox sahələrdə uğurlu inkişaflara nailiyyət əldə edirlər. Bax, bir çox gənclər bir neçə il bundan əvvəl daha çox dəbdə olan ixtisaslara can atırdılar. Yəni, hüquqşünas, həkim, mühəndis. Bax, indiki gənclik bir qədər fərqlidir. Yəni, indiki gənclik çalışır ki, əmək bazarında daha çox məşğulluq qazanan işlərə sahib olsun. Bax, siz necə düşünürsünüz? Bu da gələcəyə doğru baxışdır.
Yəni burada əsasən insanlar öz deməli qarşılarına qoydukları məqsədlərə çatmaq üçün əmək bazarına ixtisas seçməyi həyata keçirirlər. Yəni bildiyimiz kimi cənab prezidentimizin göstərişi ilə təhsildə elmin inkişafına uyğun olaraq investisiya və yəni qoyuluş həyata keçirilmişdir. Yəni bu təhsildə nailiyyətləri qazanmaq üçün bir sıra sahələrdə investisiya qoyuluşları etmək daha məqsədə uyğundur. Yəni bundan əlavə Yəni gələcəkdə elə bir ixtisas seçimi olsun ki, hansısa bir sahədə rentabil olsun. Yəni əvəzi olsun. Həm bu gəncliyin özündə də inkişafı təmin edən bir xüsusiyyətlərdəndir, həm də ki, yəqin ki, gələcəkdə ölkə iqtisadiyyatını təmin edəcəkdir. Şübhəsiz, biz də sizə çalışdığınız sahədə uğurlar diləyirik. Dəyərli təşəkkürümüzü bildiririk. Təşəkkür edirik. Çox aktual bir məsələ ilə bağlı bizim də suallarımızı cavablandırırsınız.